Məndən uzaqlara gedən sevdiyim. Bir anda yox oldu, itdi gözümdən. Apardı qəlbimi məndən xəbərsiz. Qopardı ruhumu bu yer üzündən. Həsrəti ilə yanıb alışdım hər an. Çıxıb getdi vüsalına doymadan. Gedirdinsə gedəydin ey, amma ki, ürəyimin yarasını soymadan. Qəlbimdən çıxardar özünü bəlkə, gedəndə özüm də aparar dedim. Mənim ürəyimi, mənim sevgimi, nə vaxtsa özümə qaytarar dedim. İnciyib küsmürəm onun halından, nə də ki etdiyi haqsızlığından. Görəsən peşiman olurmu hərdən, mənimlə səbəbsiz ayrılığından. Baxıb həsrət ilə getdiyi yola, nə ola, geriyə dönə deyirəm. Ümidim ölməyib, yaşayır hələ, nə vaxtsa qayıdar mənə, deyirəm. Könlüm bir şüşədir, söylədim ona. Qorxuram dözməyə qəlbim bu hala. Həmişə can dedim hər bir kəlmənə. Heyif, sən getmədin mənimlə yola. Sənli xatirələr qəlbimə yükdür. Təki sən xoşbəxt ol, qəlb cəfa çəksin. Sən məni sevgiyə həsrət qoysanda, sən sevin, dərdini gül səfa çəksin. Dərdini gül səfa çəksin.